İsrail qoşunları Qəzzada hava və artilleriya hücumlarını davam etdirir. Son 24 saat ərzində İsrail ordusunun anklavın mərkəzi və cənub hissələrinə endirdiyi zərbələr nəticəsində azı 47 nəfər həlak olub. Bu barədə Qətərin Əl-Cəzirə telekanalı məlumat yayıb. İsrail Müdafiə Qüvvələri Qəzzanın cənubunda Həmas silahlılarının olduğunu göstərən kəşfiyyat məlumatı aldıqdan sonra Xan Yunis və Deir Əl-Bəlah ətrafındakı ərazilərdə əməliyyatların intensivliyini artırdığını bildirib.